2-3 donuzxanaya salırdılar ki, donuzlar yesin. Mən əlimi ayağımı məcburi bağladılar. Yəni İsə peyğəmbərin o çarmıxa çəkildiyi bir formanı almaq üçün də eynən həmin formadır. Deməli qollarım yana, ayaqlarım aralı bağladılar. Bu tikinti qumu deyilən material var da. Boz təhər qumu idi, çay qumu idi. Gözümə tökdülər, bağladılar, qulağımın da içini qumla doldurdular. Bir neçəsinin adı yadımdan çıxır vallahi. Ürək uzun müddət keçib hadisələrdən, ürək xatirimdə adları qalmayıb uşaqlar. Biz işgəncəni bax belə yolla verdikləri halda həmin dediyim Elmir Ağayan gəldi çıxdı bunların üstünə. Nəsə bunlara bir söz dedi erməni dilində. Biz ürək başa düşürdü artıq erməni dilim. Dedi olmaz, bunlar hamısı dəyişiləcək. Krasını Krestin deməli hesabatında bunların adları gedir, siyasında adları gedir, əl vurmaq olmaz. Amma ona baxmayaraq səhəri yenə işgəncələr başladı. Deməli bizi uzadırdılar asfaltın üstünə. Deməli bu uşaqlar qaçandan sonra lap pis günlərimiz başladı. Asfaltın üzərinə bizi əlimizi bağlayırdılar, ayağımızı uzadırdılar. Özləri üstümüzdən kürəyimizi atlana-atlana möhkəm bütün ağırlıqla, harada da özdə hündür boylusu, ağır çəkili erməni döyüşçüsü varsa, həmin erməni döyüşçüləri bizim kürəyimizin üstündən, belimizin üstündən qaça-qaça o ayına keçirdilər, bir yana keçirdilər. Kim sınır, kim qalır da indi məlum məsələdir. Sonra deməli mən bir dəfə də apardılar, deməli komendaturanın içərisinə yadımda qalan hadisələrdən. Deməli barmaqlarımın arası, ayaq barmaqlarımın arasına. Deməli bıçağın arxa tərəfi yoxdur, da iti tərəfi ilə yox, arxa tərəfi ilə. Yandırdılar arxa tərəfini, bastılar barmağımın, iki barmağımın arasına. Baş barmağımla, bu don vuran sol barmağıma da elədilər. Deməli sağ baş barmağımla ikinci barmağın arasına. Onu yandırdılar iki barmağın arasına, işgəncə verdilər. Yəni məzələnirdilər də, ürəkləri istədiyi an kimisə çağırırdılar. Əgər işə getməyibsə, işləməyə getməyibsə, o qabıvaqda qalıbsa, yığılırdılar başlarına, məsxərəyə qoyurdular, gülürdülər. Biz də indi dişimizi sıxırdı, dodağımıza bir tər dözürdük də, əsir həyatıdır, neyə bilərəm ki orada, əlimdən nə gəlir ki? Belə bir işgəncə növü də orada almışam onlar tərəfindən. Sonra başımıza daha çox çalışırdılar vurmağa, qabırğa hissələrimizə, aşağı hissə, aşağı bədən orqanları, nahiyyə hissələrinə. Yəni belə bizə işgəncələr verirdilər bunlar. Bu Şuşa sonra, türməsinə qədər olan bu Şuşa türməsində, bəli, bu Şuşa türməsinə Amma qədər. Amma bundan da dəhşətli işgəncələr isə Şuşa türməsində də yenə dəhşətli. O deməli biz noyabr ayına kimi biz o uşaqlarla qaldıq orada. Sonra bizdən 20 nəfər, yoxsa 18 nəfər, səhv eləmirəmsə, noyabrın ayının təxminən biz gedəndə ürək qar başlamışdı, noyabr idi. Noyabrın arası 18-i, 20-si, 22-si tarix ürək yadımdan çıxıb, o Ərəfədə bizi paz avtobusuna yığıb, həmin bir 17-18 nəfər uşaqı, o deyirəm də yanımızdan 6 nəfər qaçmışdı, bir nəfər də dəyişilmişdi, Əzamin adlı uşaq, az yaşlı uşaq. Bizi apardılar Şuşa türməsi. Getdi Şuşa türməsinə, de cəhənnəmə, Şuşaya xoş gəlmişsiniz. Şuşanı da düz demirdilər tələfüzsə. Onlar Şuşi deyirdilər. Türklər xoş gəlmişsiniz. Bura cəhənnəm dərəsi. Burada kimlər var? Bir dənə soruşurlar. Sən hardan düşmüsən? Dedim ki, Murov dağında düşmüşəm. Murov dağ deyəndə elə bir bunları ot götürdü başına. Murov dağ deyəndə inan qaldırdılar məni. Plas deyilən yer var Şuşa türməsində də. O betondur, beton plitədir. Qaldırırlar 3 nəfər, 4 nəfər, iri bir ermənilərdir, vəhşi kimi. Qaldırırlar, çırpırlar, sən, yəni Murovda nə ölümün var? Bir kəlmə dedim ki, vətən uğrunda gəlmişəm, o sözümə görə bu hadisəni mən başıma açdılar. Sonra birləşdirdilər yenə həmin uşaqlara məni, ümumi işgəncə. Deməli, bir sıraya düzüblər bizi, əvvəlki uşaqlarda kameradan, pəncərədən, o dəmir barmaqlılar arasından bizə bax. Onlar da məcburlər, baxın, təzə gələnlərə necə işgəncə verəcək. Başladılar bunlar bizi dubinkadan keçirməyə, armatur qırıqları ilə. Sonra apardılar 2-2-3-3 donuzxanaya salırdılar ki, donuzlar yesin. Orada Sivinarnik deyilən yer var idi, donuz saxlanılan yer. Şuşa türməsinin öz həyətində idi. Apardılar, ora saldılar bizi. Donuzlar üstümüzə bax. Təxminən 2-2 aparırdılar, bizi salırdılar ora ki, gör donuz bizi yesin. Bax belə, bir donuz da bizi yemirdi, amma ağzını atırdı, şirəsini bıraxırdı ağzını suyun. Ayrıca bilirsiniz, çiğrinməyə düşürdü insan, bir iğrənc vəziyyət yaranır. Qan içində, yenidən olan qalan dişimizdəki qalanları da sındırdılar, ən kişilərimizi. Sonra günlərin bir günü orada işgəncə növlərini deyim sizə.
Orada qor var idi. Həmin bu Lyoxa var idi bu indi. Hal-hazırda bizdə həbsdə yatan. Ludvikdir də adı. Biz orada Lyoxa bilirdik. O da azad agent idi. Ludvik. Ağdərədə rast gəldi. Yəni, Şuşa türməsində rast gəldi. Xankəndi 366-da olurdu. Onlar hara istəyirdilər, girirdilər. Xüsusi medalla təltif olunmuş ermənilər idi. Çünki onlar deyirdilər ki, biz Xocalı qətliyamında iştirak eləmişik. Ona görə biz Qarabağın hansı hissəsinə keçdik, biz orada qapı üzümüzə açıldı. Onlar öz dediklərini deyir. Yəni ki, ara bir ünsiyyət yaranırdı da. Bir dən görsən, özlərinə asılı olmayaraq Azərbaycan dilində bizi ilə danışırdılar. Bax, buna görə də məhz biz sizə qarşı terror eləyirik ki, sizi yer üzrindən silək. Türklər bu torpaqda qalmasın. Əslində, deyir, bəziləri, hətta bir dəfə olub ki, Şuşa türməsində mən söhbət zamanı görmüşəm ki, hətta bir, deməli, Samvel adlı erməni var idi. Dedi, özünün asıl olmadı ki, bu sizin torpaqlardır əslində. Prosta biz də yaşamaq istəyirik burada, ona görə sizi qovub çıxatmalıyıq. Görürsən, dil düzə gəlir, əyriyə gəlmir. Özündən asıl olmayaraq onu dedi o mənim yanımda. Mən də orada idim, Cəmal Verdiyev var idi, Cəbrail rayonundan. Bax, o orada idi yadımda qalan uşaqlardan. Bizim yanımızda bu sözü işlətliyor. Ondan sonra tanış olduq uşaqlarla, o digər kamerada olan uşaqlarla. Birinci kamerada biz idi, ikinci də bizdən əvvəlki uşaqlar idi. Üst-üstə haradasa biz eyni anda orada bir 30-40 nəfər haradasa bir kameradaydıq. Digər kamerada da bir 60-70 nəfər olardı. Deməli, Dvux Yarusunun kravatları idi. Yorğan yox, döşək yox, pis vəziyyətdə, soyuq. Belə şəkildə idi birinci mərtəbə. İkinci mərtəbədə öz dustaqları var idi. Tək-tək yatan var idi. Ara bir onlara öz dustaqlarına da bizi döydürürdülər. İşkəncə verdirdirirdilər. Ayağımızı soyundururdular altın, suyu buraxırdılar. Boş kamera var idi. Məsələn, mən şəxsən, mənim üçün eləyiblər onu. Kars deyirləri, belə bir şey də, Karsa salmaq. Karsda bir dəfə olmuşam. Gecə salıblar. Deməli, su olur, bir də unitaz olur. Və salam, suyun içində qalırsan. Amma Allah yaşatdı yenə bizi. Yəni, ölmədik də, donmadık. Qış günü Şuşanın qarı, soyuğu həmin ərəfələrə düşdü, dekabr ayı. O, həmin Karsda da bir gün qalmışam. Bir dənə də başqa bir kamerada suyu salıblar, buraxıblar. Suyun üstündə, deməli, səhərə kimi ayaq yalın saxlayıblar məni. Suyun üstündə, yəni içəri su, kameranın içərisi su. Günlərin bir günü də, deməli, bunlar içmişdilər, çəkmişdilər yenə həmişəki olduğu vəziyyətlərində. Lyox idi, Samvel idi, Qor idi, Aşot idi ermənilərdən. Slavik, böyük Slavik, kiçik Slavik. Slavik nə qədər istəyirsən onlarda? Tut kimi. Dedilər, məzələnəcək bu oğlanla. Mən də, deməli, aparmışlar bir iş gördürmək üçün. Deməli, pəncərə susası gəlib bunlara şüşə salırdı. Bunların otaqlarının birinə də qaldıqları yeri. Şüşəyə salanda bunlar yeyib içirdilər, nəşələnirdilər. Dedi ki, bunu İsus Xristos elə, İsa Peyğəmbərin formasına, xaç formasına salmaq üçün. Sənə biz xristiyan dinində qəbul elətdirəcək. Qəbul eləyərsən, dedim, xeyr. Dedi, qəbul eləsin, işimiz yoxdur. Bunlar deməli, əvvəlcədən plan qurublar, belə bir iş. Deməli, mənə bağladılar, türmənin birinci giriş qapısında raşotqalı uşaqlar, yəqin yanımda olanlar hamısı onu bilir. Orada bir dəmir, deməli, katinkalardan, armaturlardan olan bir qapı var, böyük darbaza var. Mənim əlimi, ayağımı məcburi bağladılar. Yəni, İsa Peyğəmbərin o çarmıxa çəkildiyi bir formanı almaq üçün də eynən həmin formada. Deməli, qollarım yana, ayaqlarım aralı bağladılar. Deməli, üzü dəmirə, həmin raşotqaya sarı. Arxadan bunlar bizə doğratdırdılar odunlardan. Deməli, Şuşa meşəsindən gətirdiyimiz odunlardan 35-40 santılıq akasiya deyilən ağac var. Tikanları olur o meşə ağacının. Ona məni canlı mişen seçib, başladılar yarışmağa. Vırırlar, başıma dəyir, qoluma dəyir, arxadan buduma dəyir, kürəyimə dəyir, belimə dəyir. Dedilər, yox, elə vıraq ki, onun ürək tərəfindən düşsün. O hökman o şey keçməlidir. O ağacda olan tikan ürəyinə, ya ciyarına, bir yerinə keçməlidir. Axır ki, nəhayət bir dənə keçdi. Qaldı. Deməli, gəldilər, yaxınlaşdılar, dediklərinə nail oldular. Erməncə demək olar ki, başa düşürdüm nə deyirlər. Bunların məqsədi ilə məni nə xristiyan dinin qəbul etdirmək idi. Rusa məqsədləri məzələnmək idi. İşkəncə növü. Mənəviyyatıma zərbə vurmaq üçün idi. Hansı bədən nahiyənizə batdı həmin ağa? Sol hissədədir. Ürək tərəfimdədir. Ürək yeri də qalır, kürək yeri də qalır indi. Yeri də qalır. Həmin yer nahiyə qalır. İz qalır.
Ondan sonra bir dənə də kürəyimdən çıxartmaq üçün bilərəkdən bax bu formada dartdılar üz aşağı, biraz da çox kürəyim cırılsın, kəsilsin, yəni yara dərin olsun. Qərib olsa da Yaşar Abdüləliyevə əsirlik həyatı dövründə ən ağır işgəncələr akasiya adlanan bu ağac vasitəsilə verilib. Üzərində tikanları olan bu ağaclar vasitəsilə onun bədəni hədəf götürülüb. Amma ağır işgəncələr verilməsinə baxmayaraq, o bu ağacdan hazırda öz həyatında da becərir. Biz Şuşada olanda Beynəlxalq Qırmızı Xaç Komitəsinin oradakı nümayəndəsi dəyişilmişdi. Pierre adında bir oğlan gəlmişdi. Çox gözəl insan idi. Onun yanında həkimlər korpusu da gəlirdi. O dərman verdi, qoydu kürəyimə, ay elə, biraz sağ olsun ki, o sağaltdı onu. Dərin yarıya çevrilmədi. Amma ləkə qalır kürəyimdə, onların izi qalır. Belə bir hadisə orada başıma gəldi. Sonra orada da bir saf dişimi kəlbətindən çəkiblər, burada bu tərəfdədir, sol tərəfimdə çəkiblər. Bağırda, işgəncə verə-verə, diri heç bir keytmə olunmadan. Özə saf da deyəcək necə, dişim ağrıyırdı, başa düşdüz, diş həkimi rolunu oynayır bu. Amma diş həkimi deyir, özləridir. Yəni, tanıdığım erməni qəsbikarlarından. Saldı kəlbətini, dedi çəkəcəm, dedim, bir keytmə buyur, həqiqətən də dişim ağrıyırdı. Amma saf dişi çəkdi də, başa düşdü. Ağrıyan diş qaldı, saf dişi çəkdi. Bilərəkdən saf dişi bağırda çıxartdı ağzımdan. Və yerlərə hamısı, yəni sulut üçün qalır. Və belə bir şey oldu orada, yəni hadisə oldu. Sonra uşaqlara orada da işgəncə verilirdi. Məsələn, Cavidə, Hüseynə görmüşəm, yəni karserə salıblar, işgəncə veriblər. Şükürə, Camala, yəni yadımda uşaqların adları qalır. Həbib var idi, Sumqayıt Həbib. Sumqayıtdan idi. Sumqayıtlı Həbibə, vəbşi o Sumqayıtlı olduğuna görə ona dincilik yox idi. Hamıdan bəlkə çox işgəncə Həbib görüb. Kazımov Həbib, Sumqayıt şəhərində. Hal-hazırda yaşayır. Yəni, yoldaş olmuş, yaxşı oğlandı. Çox işgəncə çəkib. Həqiqətən, o Sumqayıtlı olduğuna görə o saq qalıbsa, Allahına dua edib həmişə. Bütün bu işgəncələrin fonunda siz bir xoş xəbər də almışsınız ki, burada sizin övladınız dünyadır. Şuşada odun doğrayırdım, deməli, yanvar ayı idi, səhv eləmirəmsə, yanvar ayı idi, 3 aydır Şuşada idim. Yanvar ayı idi, xəbər gəldi Pierre-dən ki, Pierre-lə tanışlığı yaranmışdı, 1-2 dəfə gəlib gedmişdi. O gələndə də bizə yaxşı baxırdılar. Ki, güya ki, ermənilər Azərbaycan əsirlərinə yaxşı qulluq edirlər. Çünki orada həm mülki yatırdı bizi ilə türmədə, həm hərbi əsirlər var idi. Mülki bir neçə adam var idi, çox döyür idi, az idi amma. Deməli, o günlərin bir günü odun doğrayırdıq yoldaşlarına, türmənin sağ tərəfində, ambarlar olan yerdə. Bir dən gördüm ki, xəbər gəldi ki, Pierre gəlib, məktubları gətirir. Məktub da açdım, oxudum, elə Pierre özü şəxsən təqdim elədi, özü gəldi, yanımıza təqdim elədi. Belə oğlun olub, adın səndən gözləyirik, yəni belə bir şey. Mən də elə oradan o yuxuma girən adı, Orxan adı, göndərdim məktubu, abratım cavabı yazdı. Oğlumun adında Orxan qoydu. Əvvəlcədən yuxuda nə görmüşdünüz? Yuxumda görmüşdüm ki, yəni belə bir övladın olacaq, yuxuma ayan olmuşdu. O uşaq adın Orxan qoyacaqsan. Orxan sözündə mənasını yuxuda mənə demişdilər ki, ormanlarda at səpib, qılınc oynadan Ordu xanı. Türk yəni soylu atdı, Oğuz soylu atdı, yəni milli atdı. Yəni qeydirim atdı or. Belə bir şey, yəni bir hadisədə başıma belə gəldi. Adın yazdım, Pierre-dən göndərdim. Bir neçə aydan sonra, deməli, inzibati ərazi nümayəndəliyində uşağım, deməli, yaş kağızını vermişlər o adı. Oradan, yəni, gələndən sonra da, yəni, uşaq ucu mən gələndə 8 aylıq idi. Sonradan sizin əsirlikdən dəyişdirilməyiniz necə baş verir? Belə o dəyişdirilməmiş, Rəhman müəllim. Deməli, bir Şuşadan bir dəfə mən möhkəm xəstəliyi tapdım. Deməli, bədəndə allergiya meydana gəldi. Onun özlərin bir neçə həkimi yalandan mənə baxdılar, heç nə təyin eləyə bilmədilər. Lə allergiyadır, nədənsə zəhərlənmişdi. Hansısa yeməkdən. Yemək var idi ki, zəhərlənəkdə. Nədən zəhərlənəkdə? Kələm yemişik,
de, turşu kələm. Ola bilər ondan da olsa, amma ondan olmadı da. Sonrası məlum oldu ki, nədəndir. Pierre gəldi, Pierre gördü məni ki, üzüm şişib, əyağım, bütün bədənimin bütün hissələri şişirdi. Pierre dedi ki, bu burada qala bilməz. Türmənin rəisi ilə danışdı. Kamı var idi, naçanik işləbi, onunla danışdı. Dedi ki, bu uşaq xəstəxanasına getməlidir. Xan kəndindəki uşaq xəstəxanasına getməlidir. Orada vraçi bez granis var, sərhədsiz həkimlər. Onlar da ora gəlir, təyinatı yazırlar. Orada baxılmalıdır, analiz verilməlidir. Ondan sonra apardılar məni ora. Orada da yeni uşaqları gördüm. Orada da yeni yoldaşlar tapdım özümə. Bir qədər orada, demək olar, qaldım mən təxminən deyim sizə. Bir marta kimi qaldım. Harsa fevral ayından marta kimi qaldım. Çünki Noruz bayramı orada oldum, o yadımdadır. Xankəndi uşaq xəstəxanasında. Müalicəm gedirdi. O xarici həkimlər yazmışdı müalicə. Deməli iynə məsələsi var idi də burada. İynə vurulanda bir dən qorxumuz ondan idi. Ondansa biz onlara deyirdik ki, rus dilində Pierre-in də həkimi çalışın tabletka verin. Çünki iynəyə nəsə əlavə eləyib damarımıza vurarlar və yaxud əzələ daxili vurarlar. Problem yaşayırıq. Yəni, belə bir təcrübə olub mı sizdən əvvəlkilərdən? Eşidmişdik ki, olub da, eşidmişdik. Nefti çəkilib. Hə, olub. İndi dəqiq mənim yanımda olmayıb o şey, amma olub da. Yəni, belə bir şeylər olub. Yəni, danışırdılar uşaqlar ki, Xocaldan tutulan, nə bilim, Kəlbəcərdən tutulan əsirlər, adları mən bilmirəm də, onlar bilirdi. Yəni, belə bir şeylər olub vaxtıyla. İşkəncə növü kimi dizel yanacağın şeyə, ampuluya doldurub, şprisə. Daxil eləyiblər həmin adamın əzələsinə, venasına, vena daxili vurublar. Bir dəfə də mən Ağdərədə olanda yadımdadır ki, çəkiliş gəlmişdi Fransa televiziyasında. Bu indiki bu ermənilərin bacılarımı deyim, qardaşlıqlarımı deyim, həmin bu millətin nümayəndələri. İki nəfər, üç nəfər idilər, bir qadın, iki nəfər jurnalist, kameramen. Mən də deməli sağ üzüm şişmişdi, o qədə vurmuşdular ki, siniyak idi, gözümün altı. Sənə tərəfim, sağ qulağımın üstü, hamısı köpmüşdü. Dedilər ki, sən burada elə çıxış verməlisən ki, biz türklərə yaxşı baxırıq. Mən də başımla dedim, amma dilimlə demədim. Çəkiliş oldu, çəkiliş zamanı bir tərəf üstündə otuzdurdular, onların öz stalovasında, Ağdərə və o tank batalyonun yəni yerləşdiyi ərazidir. Deməli, oturdular orada. Deməli, çəkiliş başladı, kameranı qurdular ştativin üstündə. Deməli, məndən soruşdular, sənə necə baxırlar? Heç nə demədim. Başımla bir dən belə elədim. Yalandan da yeməyimə qovrulmuş yağda makaron qoydular. Güyə mənə yağda qovrulmuş makaron verirlər. Amma əfsuslar ki, o bir dəfə gördüm orada. Çəkiliş yəni, xatirinə. Bunlar çəkiliş elədilər. Mən də orta məktəbdə, Rəhman müəllim, mən fransız dilin keçmişəm. Fransız dilində at çox yadımda qalmışdı. Gördüm bu qadınla kameramen fransız dilində danışır ki, Elə montaj eləyək ki, bu Hayastanlıların xeyrinə olsun, ermənilərin xeyrinə olsun. İndi çəkiliş necə oldu, necə oldu bilmirəm, güya ki, mənə yaxşı baxırlar, bir fragment çəkdilər, getdilər. Elə buna peşman oldum, heç onlar qapıdan maşına minib getməklərinə mən peşman oldum. Niva markalı erməni maşını ilə gəlmişdilər. Gedən kimi də, mənə dedilər, sən niyə dillənmədin, sən orada tərifləməliydin, rus dilində ya Azərbaycan dilində danışmalıydın ki, mənə yaxşı baxırlar, işkəncə vermirlər, nə bilim nə vermirlər. Səndən onları soruşanda onlar, o fransızlar, tərcüməçi də var idi, sən niyə görə dillənmədin, hər şeyə başınla elədin. Dedim ki, mən də dedim ki, ağzım şiş idi, danışa bilmirdim, bir şey bəhanə elədim. Amma ki, bunun əvəzini çox pis gördüm. Deməli, mənə yıxdılar yerə, bu tikinti qumu deyilən material var da. Boz təhər qumu idi, çay qumu idi. Gözümə tökdülər, bağladılar, qulağımın da içini qumla doldurdular. Sarıdılar başımın arxa tərəfindən bir bint tipli materialla, bint də dör idi, deyərdim, bilirsən, plastina materialı, ağ plastina materialı. Bağladılar, düz neçə saat mənə elə saxladılar. Sonra qazan var idi özlərinin qazanı, arada bir əl üzərin yurdular, hamam var idi ki, çimələr, yunalar. Qazandan su götürüb bədənlərinə vurdu o suyu. Mənim başımı qum qarışıq, üzüstə saldılar o qazanın içərisinə çıxartdılar. Saldılar, görürlər boğulanı çıxardılar. Görürlər boğulanı çıxardılar. Bax, belə bir işkəncəyə də məruz qalmışam mən. Ondan sonra uzun illər keçdi gələndən sonra bax, gözlərimdə həmin ağrıları hiss elədim. İndi son zamanlarda sol gözümdə hiss eləyirəm. Görmə məsafəm çox zəifləyib. Ümumiyyətlə, açqidən istifadə edirəm, eynəkdən istifadə edirəm. Yəni, yaxını demək olar, çox zəif görürəm. Əsəblərimə təsir eləyir, gözümün zəif görməyi, televizora baxa bilmirəm yaxşı.
Və belə bir işgəncəyə orada mən məruz qaldım. Ümumiyyətlə, əsirlikdə olduğunuz müddət ərzində orada sizinlə birlikdə əsirlik həyatı yaşayan şəxslər işgəncələrə dözmüyüb və yaxud belə deyək də, ermənilərin əlindən intihara cəhd edib dünyasını... Cəhd eləmək istəyən bir nəfər, məsələn, uşaq xəstəxanasında elə yadıma saldınız, qoydum. Biləsuvar rayonundan Həbib var. Adı Həbib idi. Yadımda qalan budur. Onu demək, naruçniklə, bu polisdə olan naruçniklə bağlamışlar atapleniyə, köhnə atapleniyə radiatorlarına da bağlamışlar onu. Deməli, onun başı tuturdu, o özünü öldürmək istəyirdi, o pəncərədən özünü atmaq istəyirdi. Ona görə ermənilər o, nadzorlar, polislər, onu gecə, gündüz bir dənə üzr istəyirəm, ayaq yoluna gedəndə əlini açırdılar ki, ayaq yoluna gitsin. Bu, Həbib Biləsuvar rayonunun, yəqin ki, kəndindən idi. Səhv eləmirəm. Onunla bağlı da biz müsahibə götürmüşük. Hə, bilmirəm indi, yaşayırıq. Təsdiq edir, bəli, bəli. Belə bir şey, indi müalicə olunub, olunmayıb, yəqin ki, süz bilər süzünü. Yaşayır. Yaşayır. Bax, o Həbib yadımdadır. Bax, onun başını oyuna açıblar. Öldürmək istəyirdi, özünü öldürür. Öldürməyə dursa, Rəhman müəllim, hamımız cəhd eləmişik. Amma haradasa nəsə alınmadı. Nə qaçmaq cəhd eləmişik, alınmadı həyatımızda. Belə çıxsaydı, orada bir də əsir qalmamalı idi, hamı qaçmalı idi. Çünki bir dəfə qaçış olur, uzun müddət nəzarət güclənirdi. Yəni, ikinci qaçış haradasa başqa bir zonada olurdu. Məsələn, uşaqlar var, gələndən sonra da tanış olmuşam. Orada da adlarını eşitmişəm. Famil var qaçan uşaqlardan. Bakıda olur, Əhmədli qəsəbəsində, Xətari aynı. Məsələn, qaçış planı həyata keçirdiblər onlar. Məsələn, görürsən, alınıb qaçıblar, Mısmanadan qaçıblar onlar, səhv eləmirəmsə. Qocavənd rayonu, Mısmana kəndi. Çünki mən orada olmamışam, amma eşitdik ki, belə bir hadisə olub oldu. Nə qədər müddət əsirlikdə qaldıqdan sonra artıq siz dəyişdirilmişsiniz? Deməli, mən yenə təzədəndən sizə deyim ki, mən təkrar Şuşa türməsində Novruz bayramından sonra 95-ci ildə yenidən apardılar. Yenə o hallar məndə müşahidə olundu. Pierre sağ olsun yenə mən gətirdi Xan kəndinə. Şuşa xəstəxanası. Qısa müddətə bir 15 gündə, varsa 20 gün, aprel ayının sonlarına qədər qaldım orada 25-nə kimi Şuşa türməsində. Martın aprelin əvvəlindən belə deyək ki, aprelin 25-nə, 20-25 gün səhv eləmirəmsə. Yenə də orada alınmadı, işlədə bilmədilər də, mən gözüm şişirdi, ayağım şişirdi, məndən istifadə edə bilmirlər, işlək qüvvə kimi istifadə edə bilmirlər. Odur ki, məcburdular ki, məni gətirib yenə də xəstəxanaya təhvil versinlər. Xəstəxanada da orada verilən yemək Pierre-in əli ilə gəlirdi. Krasnı kres xüsusi yeməklər gətirirdi, qırmızı xaçın, yəni onların yeməklərini verirdilər, onların özlərinin yeməyi yox idi. Şuşada da həmçinin nə gördük, Pierre-in vasitəsilə gördük. Qeyri vaxtı 50 qram. İt qabağına çörək atarsan, elə çörək atırdılar, forçukadan belə atırdılar. O da öz kusokları, ağızlarından qalmış kusoklar, bəzən yeyə də bilmirdim. Qara çörək və yaxud bot çörək, fərqi yoxdur. Yəni, belə bir hadisələr olurdu. Yemək yox idi, Şuşa türməsində ümumiyyətlə yemək yox idi. Kim orada yeməyi ancaq ola bilsin evlərə gedəndə, evlərdə bizə verirdilər. O da Bakıdan gedən ermənilərə rast gələndə və yaxud belə də, belə deyək ki, Azərbaycandan olan ermənilər bizə bir yemək cəhətdən yardım edirdilər. Amma başqa yox, Yerevandan gələnlər yox. Neçənci ildə dəyişdirildiniz? Biz 1995-ci ildə, mayın 5-ində, 95-ci ildə. Pierre gəldi oraya, deyə səyahət tərtib eləmişəm. 15 nəfər getməlidir. Əslində 14 nəfərdir, 15-ci ad sənin adı usalmışam, Pierre mənədir, mayın 5-i. Mən də ağzım belə buradan şişdi, elə davam edirdi o xəstəliyimlə də. Deməli, məndə əsəb sistemi ilə bağlı idi. Bakıya gələndən sonra yəni, diaqnozum belə qoyuldu. Əsəblə bağlıdır. Heç bir yeməkdən yəni, zəhərlənmə yoxdur məndə. Əsəblə bağlıdır. Deməli, üzüm şiş vəziyyətdədir. Pierre gəldi, sadaladı ki, kimlər gedəcək uşaq xəstəxanasından, Xan kəndində. Mayın 5-i səhər saatları idi, bir 10-11 olardı. Gəldi, dedi ki, Yaşar, sən də rus dilində, dedi ki, sən də adı salmışam, görək bu Albert Vaskanyan nə deyəcək? Bu dəyişilmə komissiyasının sədri mi deyim, komissiyanın üzvü mü deyim, belə bir adam var. Erməni tərəfindən. O özü də indi gələcək, təsdiqləyəcək. Albert Vaskanyan, familiyası da Vaskanyan idi. Tanıyırdım, onu Ağdərədə də görmüşdüm mən. O vaxt da məni aldatdı ki, səni dəyişəcəm. Sizin mövqeylərlə danışmışam, dəyişəcəm, amma dəyişmədi. Nəsə sözüm onda yox. Çıxdı, getdi bu, Pierre getdi. Dedi ki, çimin hazırlaşın, yuyunun, nə bilim, belə filan. Bu gündə getmək olmaz. Şimdi, o xəstəxananın bir hamam güşəsi var idi. Orada apardıq özümüz soyuq su, isti su hardı idi, soyuq su ilə bir saçımızı yuduq. Hamı bir-birinin üzünü kömək elədi, üzünü bir təraş elədilər. Bir insana oxşayaq da biz. Sonrasa adam formasına düşək.
Günün ikinci yarısı idi, mayın 5-i, Vaskanyan gəldi yanındakı o vəhşilərlə. Daxil oldular uşaq xəstəxanasının əsirlər yatan palatasına, blokuna, daha doğrusu həmin bloka. Tanış oldu hamı ilə, oxudu ki, filan kəs. Axırıncı Cavid Hüseyin, Hüseynov Cavid. Bir də deməli, şeydə çıxmışdı maşinkada adlarımız. O vaxt da yazı maşını idi da, yaduza gələr yəqin ki, kompüter filan yox idi. 15-ci adam, Ruçnoy gördüm, rus dilində yazıb ki, Abdulaliyev Yaşar, Abdulali Oğlu. Belə bir şey yazılıb, o gördüm onun əlində. Belə durub, axırıncı sırada mənim yanımda. Hamımızı düzüb, boydan da biraz balacı olduğuma görə, başda axırıncı Asifinə, mən axırıncı sırada idim. Bir də arxadan baxdı, baxanda gördüm, mənim adım həqiqətən yazılıb. Pier yazdırıb mənim adım. Ki, belədir, bunda vəziyyət ağırdır, burada qalmağın mənası yoxdur. Bu, ermənilərin beyninə salıb bunu. Oxudu, axırda dedi ki, xoşbəxtsən ki, sən də adı salmışıq bura, mənə dedi, Vaskanyan. Xoşbəxtsən, olmasa sən elə bizə gərəkliydin, güllə yara yox, filan yox, sən elə bizi üçün yenə də çalışa bilərdin. Cavab vermədim ki, son andı, burada nəsə var, nə cavab verim, amma ürəyimdən bir hansısa his keçdi, sevinc hissi keçdi. Belə oldu mayın 8-i, tamam gəlindi, təsdiqləndi mayın 7-si ki, 8-inə hazır olun. Bizə Pierre təzədən 7-sində geyim ləvazimatları gətirdi. Təzədən kimin üzü saqqaldı idi, təzədən təraş olsun, təmiz olsun ki, baxmadı. Deməli, o xəbəri, ilk xəbəri, deməli, onun müjdəni Pierre verdi bizə, yaşatdı bizə o həyatı. Amma biz indi, Rəhman müəllim, yaşasıq da diri şəhidik. Biz adımızı özümüz diri şəhid qoymuşduq. Yenə deyirəm, ruhən ölmədik. Ola bilsin, müəyyən qədər mənəviyyatımızı sındırdılar. Psixologiyamıza təsir elədilər. Təhqir olunduq, amma ruhumuz ölmədi. Ruhumuz elə vətən eşqi ilə yandı, alışdı və nəticədə də o bizi sağ-salamat gətirib ailəmizə qovuşdurdu. O vaxt ki, rəhbərliyə də Allah rəhmət eləsin, Ulu Öndərə minnətdaram. Allah rəhmət eləsin, ruhu şad olsun. Yəni onun, o necə deyərlər, səy nəticəsində, siyasəti nəticəsində, danışıqlar nəticəsində, birinci dövlət səviyyəsində biz dəyişildik. Xan kəndindən Ağdama, Ağdamın Güllücət istiqamətindən. 701 nömrəli ilə öz keçmiş bir qadamın orada hal-hazırda o dövrdə yerləşdiyi ərazidən bizi dəyişdilər. Bir tərəfdə yəni qəbul elədilər bizim dövlət komissiyasının üzvləri, hərbiçilərimiz. Digər tərəfdən də ermənilər bizi təhvil verdilər. Krasnı Kresinin, Beynəlxalq Qırmızı Xaç Komitəsinin maşınlarından Pierre başda olmağına. Yəni Pierre özü şəxsən iştirak elədi o dəyişilmədə. Şükürlər olsun bu günümüzə. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Fərqi yoxdur, 90-ın şəhidləri, 2016-nın yoxsa 2020-nin. Amma 2020-nin şəhidlərinin bircə yanı deyim ki, yəni bizim qanımızı onlar aldılar. Bizim qanımızı, yəni seçilən şəhidlər oldular onlar Türk dünyasında, dünya tarixində. Görünməyən bir savaşa imza attılar. Allah rəhmət eləsin onları, qazilərə can sağlığı versin. Eyni zamanda bizə tamaşaçılarımız, izləyicilərimiz çox sayılı mesajlar yönləndirirlər, yazırlar. Bunlar birinci Qarabağ savaşında itkin düşmüş öz doğmalarının adlarını, soyadlarını bizə göndərirlər və xatırladırlar, xahiş edirlər ki, sizin kimi əsirlik həyat yaşamış şəxslərə bu adları, soyadları xatırlayaq. Əgər onlar barəsində nəsə məlumat olsa, bizim efir vasitəsilə onlar barədə məlumat verərdiniz. Mən indi həmin siyahını sizə xatırladıram. Yusifov İlyas, Naxçıvan, Şərur şəhəri, Füzulidə itkin düşmüş şəxsdir bu. Allahverdiyev Zaur,
Nazimoğlu Yevlax rayonundandır. Aşağı Bucaq kəndində 1992-ci ildə itkin düşüb. Abdullayev Arif Mustafaoğlu 1993-cü ildə Ağdamda itkin düşüb. Məmmədov İltifat Əli Yusifoğlu Daşaltı döyüşlərində itkin düşüb. Əlixanov Fərrux Əşrəfoğlu Xaçmazın Çarıqlı kəndindəndir. Füzuli, Qırmızı Bazar, Uşa istiqamətlərində döyüşüb və həmin istiqamətdə də itkin düşüb. Babayev Qüdrət Qubadlı batalyonunda döyüşüb və itkin düşüb. Zeynalov Bədəl babası oğlu, Mustafayev Həsən Rəhbəroğlu Ağdam rayonundandır, 1964-cü il təvəllüdlü. Yusifzadə Vidadi Sultanoğlu Şuşa döyüşlərində itkin düşüb. Məmmədov Azər Vahidoğlu 1973-cü il təvəllüdlüdür. 93-cü ildə Ağdam işğal olunanda əsir düşüb və sonradan onun barəsində məlumat yoxdur. Nizami Vahidov adlı itkin düşən şəxs var. Və nəhayət Yusifov Elman Ağacəfəroğlu Xaçmaz rayonundandır. 1994-cü ildə itkin düşüb. Bu adlar, bu soyadlar sizə nə isə xatırladırmı? Bu adları orada əsirlik həyatında eşitmisizmi? Yox, Rəhman müəllim, eşitməmişəm. Çünki yəni eşitsəyim yadımda, xatirimdə qalardı. Yəqin ki, eşitsəydim qalardı. Mən bir daha izləyicilərimizə fürsətdən istifadə edib bir məsələni də xatırlatmaq istəyirəm. Adları, soyadları bizə göndərərkən bizim sosial şəbəkə hesablarımız vasitəsilə bizə həmin itkin düşən şəxslərin fotosunu da göndərin ki, biz həmin şəxslərin foto olsa daha yaxşı olur. Adları xatırladarkən həmin ekranda həmin şəxslərin biz fotolarını da demək yerləşdirə bilək. Foto olsa daha yaxşı olar Rəhman müəllim. Bəlkə nəyisə adam görüb xatırlaya bilərsən. Hardasa bəlkə görmüşəm. Çünki bizi Xan kəndində mexaniki zavoda aparırdılar. Şuşadan gətirirdilər Xan kəndində işlədirdilər. Orada da müxtəlif məsələn hərbi əsirlər gördük biz. Harda saxlanılırdı bilmədik. Amma kənardan görürdük onları. Mexaniki zavod deyilən yerdə kənardan biz əsirləri görürdük ki, metallon, dəmir işi gördürürdülər onları. Amma biz onları tanımırdıq. Nə də yaxına qoymurdular biz onları. Ola bilər ki, təsadüfən bax elə adamların bir şəkli, adımı, nəsə də bir kənardan gördüyüm bir göz yaddaşdır, yadımda qala bilər, gözdən insanı bəzən tanıyırlar. Yaşar bəy, bir qız, bir oğul övladınız var. Bəli. Övladlarınız ümumiyyətlə sizin əsirlik həyatı yaşadığınızı bilirlər. Bəli. Ağrılı, acılı günləri yaşadığınızı bəli. Bilirlər. Bəs bu, bizə danışdığınız bu əsirlik həyatı ilə bağlı onlara nəsə məlumat vermişsinizmi? Onlar bu acıları, haradasa atalarının bu acıları yaşadığını bilirlər mi? Bəli, bəli, bilirlər, Rəhman müəllim, tamam düz buyurursunuz, o deməyə bilməzdim. Xüsusən oğluma tövsiyə eləmişəm ki, yəni həyat budur. O millət, belə deyək, millət yenə deyilir, millət deyir, o etnik qrup. O həmişə bizim qəlbimizdə, bizim ailənin qəlbində düşmən qrup kimi qalacaq. Belə deyək də, xalq kimi qalacaq. Amma mən onları nə millət, nə xalq sayıram. Amma ictimai dildə deyiləndə, deyirsən də, millət, xalq. Aşılamışam. Vətənpərvərliyi övladlarımı aşılamışam. Bilirlər, gözəl bilirlər. Hətta indi nəvələrim var, 3 nəvəm var. Ağlı kəsən var, böyük nəvəm 6 yaşın içindədir, çox sağ olun. Elə hətta ona da aşılayıram. Qız uşağı da, amma ona da aşılayıram ki, yəni vətənpərvər olmaq lazımdır. Torpağı, milləti sevmək lazımdır. Məktəblərdə, ictimai yerlərdə, mədəniyyət ocaqlarında təbliğat yüksək olmalıdır. Yəni, bu şeylərə qarşı insanlar həssas olmalıdır, bu hadisələrə qarşı. Unutmaq olmaz. Çünki unutsuq şəhidlərimizin qanını unudarıq. Yəni, unutmaq olmaz. Qanlar tökülüb, oğlanların qanı gedib ki, orada, valla, nə bilim, mən gözümlə gördüklərim, dedim bayaq sözə, yəni, müsahibənin əvvəlində, yüzlərlə, 200-300-lə bərkə, meyit var idi Kəlbəcərin ərazisində. Heç bilindi mi kimdir? Bax, itkinlərimiz deyirik. Ya itkinlərimiz paşalusta bulardı da. Çıxmır da, deməli bu insanların adı çıxmır. Ya yaralı kimi götürülünmü? Orqan alıveri eləyirdilər ermənilər. Eşidirdik, duyurduq. Nə deyirdilər onunla? Ha, bu sağlam adamlar axtarırdılar olsun. Həddən artıq hündür boylu, sağlam, bazı sümüyü istifadə eləyirdilər. Özləri deyirdilər də, bizə də bəzən deyirdim. Məsələ o deməkdir, işkəncə armaturnu olsun. Deyirdi ki, mənə cəhətdən udar vurmaq üçün, təpki gəlmək üçün bazı sümüyü çıxardacam, çənə sümüyü aparacam.
biz pul qazanacaq bununla, həm narkotik ilə, həm orqan alıveri ilə. Ermənilər bunu bəzən deyirdi. Bir hadisə yadımdan çıxdı, sözümün əvvəlində demədim. Mən o 2 günlük Drombon deyilən yaşayış məntəqəsində olanda, 94-cü ilin fevral ayında, Ağdərə rayonu. Orada həmin bir tarix müəllimində gətirdilər, mənim 30 durdular, çox yox, bir 40 dəqiqəlik işkəncədən, işləməkdən ayırıb gətirib oturdu. O mənə, üstü necədir, dəqiqliyi ilə sübut eləmək istəyirdi ki, biz sizi, yəni təkcə torpağa görə yox, millət kimi qırmaq üçün, yəni bu hadisələrə başladı, bu müharibəyə başladı, millət kimi türkü kəsmək lazımdır, soyqırım eləmək lazımdır, türk dünyada olmamalıdır, türk söhbəti olmamalıdır. Beynimizə, yəni bizim öcədir yeridiblər, bizim bunun üçün işlər də görmüşük. Arçaq cəmiyyəti, Yerpala təşkilatı, müxtəlif təşkilat var idi. Nə deyir, Asala, terror təşkilatı, bunlar üzvlər idi. Əsas da Qarabağda döyüşənlərin 95%-i, bu əsaslar, qlavarlar, başda duranlar Asalanın üzvləri idi, daşınaqlar idi. Yəni, mən dili təxminən biraz mənimsəyəndən sonra erməni dilim. Danışıqlarında tuturdum onu. Bunlar üzvülü yakı toplayıblar 75-ci ildə. O kişi mənədir, o tarix müəllimi. O Ağdərədə görüşdüyüm. Dedi, 75-ci ildən biz gizli şəkildə, bütün ermənilər olmasa da biz xalqın istəyən ermənilər vznos yığırdıq. Üzvülü yakı yığırdıq. Qəpik quruş. Gələcəkdə böyük Ermənistan imperiyası qurmaq üçün. 75-ci ildən. Gör Sovet dövründə. Amma tarixi bizə Sovet dövründə, Sovetin ideologiyası var idi də, özünüz bilirsiniz. Yəni, bizdə tarix dərslərində, mən də məsələn təvəllüdümə görə o tarixi keçmişəm. İstəyir qədim dünya tarixin, istəyir əsəri tarixin. Azərbaycan tarixinə də az saat ayrılırdı. Yadımda da hər şey. Amma əsəri tarixinə də Rusiyanın diktəsi ilə yəni yazılmış mövzular salınırdı. Bizim bütün tarixi hadisələr unutdurulurdu. Yaxşı ki, elə müstəqillik oldu. Bir əzdə, bir əsrdə keçsiydi, yaddaşımız itib gedərdi. Eyni zamanda ermənilərin digər, belə deyək də, təbliğat vasitələrindən biri də uşaqları, qadınları gətirib əsrlərin qarşısında onların təhqir olmasını nümayiş etdirməli. Sizdə də bu proseslər olub? Yox, mənim yanımda olmayıb, amma mənim yanımda olan yoldaşlar görüblər bunu, uşaqlar görüblər, danışıblar mənim. Nələr olub? Az yaşlı uşaqları, nə bilim, svarka eləməkləri, qaynaq eləməkləri turbaya. Bax, belə hadisələr olub. Xocalıda 92-ci ildə götürülənlərin başına nə oyunlar açıblar, qız gəlinlərimizə. Onlar barəsində nəsə deyirdilər, məsələn, Xocalı soyqırıb. Hə, deyirdilər də. Bax, necə işkəncə verib, qətlə yetiriblər, nə danışırlar? Deyirdilər, Leoxa deyirdi, məsələn, Ludvig deyirdi, Qor deyirdi, Kamo var idi, Mişik var idi mən Ağdərədə olanda, şəxsən özü qətliyanda iştirak edib. Qocalda, sonra olan hamısını qıracaqdı, deyir, rəhmətlik də indi milli qəhrəman adı verir, Allah verdi, Bağırovun adını çəkirdi, qorxurdular onunla, Allah verdi, Bağırovun. Deyir, Allah verdi, Bağırov olmasaydı, o qız gəlinlər üzü, kişilər üzü, hamısını doğrayacaqdı olurdu. Çox pis, bilsən, bəzi şeylər danışmaq olmur. Yəni, elə şeylər eləyə bilər ki, danışılası deyil. Yaşar bəy, eyni zamanda həmin əsirlik həyatı dövründə sizə işkəncə verən qatillər, Vətən müharibəsi dövründə bizim cəngavərlər tərəfindən əsir götürüldü. Dəli, məhv edildi. Sonradan onların Azərbaycanda məhkəməsi təşkil olundu. Siz də həmin məhkəmədə iştirak elədiniz, yəni işkəncəyə məruz qalmış bir şəxs olaraq. Zərər çəkən kimi? Zərər çəkmiş kisində, bəli. Orada həmin şəxsləri gördünüz. Nə hissər keçirdiniz? Qarşı-qarşıya gəldiniz, ən az izahatlarınız aldı. Əvvəl görüş oldu. Məhkəmə prosesində də işlədiniz. Məhkəmədən qabaq görüş keçirildi onlarla. Müəyyən bir yer vardı, orada biz üz-üzə dayandı. Əlbəttə o etiraz edirdi. Sonda etiraf elədi, boynunu aldı ki, belədir. Azərbaycan xalqından dedi, üzr istəyirəm, sizdən üzr istəyirəm, amma artıq gec idi. Amma çox pis hisslər keçirdik də, indi əfsuslar ki, biz həddən artıq yaxınlaşa bilmirdik onlara. Amma bir adam ki, sağ baldır nahiyəmin kəsintisində, iştirak edib, o adamı görsün, sən nə edərsin? Məsələn, bu sual da mən sizə verə bilərəm. Yəqin ki, orada bütün əsəbləri cilovlamaq var, çox çətin deyil. O həmin dəqiqə, həmin hissə, həmin an birinci dəfə görüşəndə, məhkəmədə biraz sakitləşirdi. Amma birinci dəfə görüşəndə çox pis. Elə mən 2 gün, 3 gün hesab elə gün ki, heç beynim yaxşı işləmədi. Düşüncəm itdi getdi. Ki, bu adamı mən görmüşəm də. Ki, mən necə vəziyyətdə olmuşam, bu hansı vəziyyətdə məndən istifadə elədi. Bax, xatirələrimdə bu qaldı.
öz cəzalarını çəkdilər, layiqli cəzalarını çəkirlər daha doğrusu. Yəqin ki, çəkəcəklər də. Artıq hökm oxundu. Hökm oxunub 2021-ci ilin avqust ayında onlara hökm oxundu. 20 il müddətinə hər ikisi, Alyosha da, Lüdvik də 20 il müddətinə azadlıqdan məhrum edilir. Yəni qeyd edə elədiyiniz həmin şəxslərin hər ikisi bəli, sizə işgəncə verilmə prosesində iştirak edir. Onların elə hesab edin ki, onlar 1%-ni təşkil eləmir işgəncə verənlərin. Bəzilərin bilsən adları əclafların yadından çıxıb, çoxdur. Amma bu, əsas dedim də qlavarları var. O Lüdvik Mkrtıçyan başçılardan idi. Samvel Babayanın adamı idi. O vaxt Qarabağın yəni başçısı idi. Bax elə bir adam var idi. Yuri Xaçaturovu görmüşəm generalların. Mən şəxsən 366-cı Rus polkuna gələndə, ora yürüş eləyəndə, ora baxmağa gələndə mən tank BMP şeyləri var idi, lükləri. Mostları çıxıb remont eləmək üçün oran avtobazası deyək, orada olanda 366-cı Rus. Ora baxış keçirirdi kənardan mən o, mən gizlətdi ermənilər ki, görməsin. Yuri Xaçaturovun ora gəlişini görmüşəm. Yaxın deyim də sizə bir 35-40 metrədən onun simasını görmüşəm. O da onların tanınmış daşınaq generallarından idi. Yuri Xaçaturov məşhur adamdır. Yəni ictimaiyyət bilir onu. Yaşar bəy, maraqlı müsahibəyə görə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun ki gəlib, yəni xatırlatdınız da.